sənə qurban olum. Mən 7 ildir sarayda yaşayıram. Bir həyətdə axran kimi qalırıq da elə bil. Özüm də ailəliyəm. Oğlum var, qızım rəhmətə gedib. 1 il 7 aydır. Onun 3 dənə balasını mən saxlayıram. 3 dənə qızını, körpə qızlarını mən saxlayıram. Balaca qızı da nevroloji xəstədir, sənə qurban olum. Özün hardan gəldi çırpır, hardan gəldi atır. Yəni sakit, necə deyim, belə özünə qapalı uşaqdır da. Burada sarayda da qalanda gördülər. O uşağı ana özü sağ ikən dünyaya gətirəndə bir ailəyə vermişdi. Yəni xəstəxanadan birbaşa aparmışdılar o ailə evinə. İndi o ailədir məndən şikayət eləyən. O ailə tezdən o uşağı mənə qaytarmışdı. Haradasa keçən ilin oktyabr ayıydı, bilmirəm noyabr ayıydı, dəqiq yadımda deyil. Yəni sənəd düzəlmirdi onlara verməyə. Ona görə də onlar uşağı qaytardılar. Onlar özü uşağa baxmırdılar. Elə gündə uşağı asan xidmətə gətirmişdilər ki, onlar. Kim orada görürdü, ancaq o uşağa baxırdı ki, uşağa böyük adamın, yekə bir xanımın corabını geyindirib, ayaqyalın gətirmişdilər qışın oğlan çağında, soyuq ayda. Yəni mən onlara heç nə demədim. Onlar sonra o hadisədən 3-4 gün sonra mənə zəng elədilər ki, biz uşağı qaytarırıq. Dedim, qaytarırsınız, verin özümə. Mən uşağı aparıb dövlətə vermərəm, canım çıxar, kasıbam, amma mərdəm. İkisinə baxıramsa, üçüncüsünə də baxıram. Allah yetirər olan ruzusunu. Aldım, özüm gətirdim, baxmışam uşağa. Necə lazımdırsa, mənim qonşularım da bunun şahididir. Fakt özüm yenə sarayda yaşayıram. Sənə qurban olaram, mən elə bir adamın evində qalıram ki, həmin 3 gündür qayıtmışam bura.